Bağıştığında biraz daha Güzel, çok güzel. Teşekkür. Bizde bir kadim mahnı var, çok kadim mahnı. Bir hiç olmasa en aşağı bir 80-70 böyle yaşı var. Çok kadim mahnı o, Cabbar, Məşədi Məhməd Fərzəli, o zamanın mahnısıdır. Mahnı 3 gündən bir, 5 gündən bir. Mahnının adı elədir, ismi 3 gündən bir, 5 gündən bir. Yəni söhbət, məhəbbət, yəni deyir ki, biz görüşək. Thank you.
Thank you.
Bye.